Milliyyətçi Azərbaycana doğma olan Lalə Kramarenko xalçı üzərindədir. Azərbaycan futbolunun əfsanəsi Dmitri Kramarenkonun qızı. Bilmirəm, doğma sayıla biləcək tribunalarda, məkanda çıxış etməyinin təsiri nə idi, yenidən idi, həyəcan idi mi, belə onun bəzən səhvlər etməyinə səbəb. İndi bizə, yəqin ki, Lalə Kramarenkonun nəticəsi birinci yer, hərəkətlərin çətinliyi 18,8, hərəkətlərin ümumi icrası 8,9.